Herkese salam. Bugün mən Azərbaycan dili 5-ci sinif dərsindən olan dil qaydaları üzrə təkrar tapşırıqlarını izah edəcəm. Gəlin tapşırıqlarımıza başlayaq. Tapşırıq 1. Altından xətt çəkilmiş sözlər haqqında hansı fikir yanlışdır? Baxıllıq eləsə dostuna hər kəs, onun yoldaşlığı toza da dəyməz. Burada altına xətt çəkilmiş söz paxıllıq sözüdür və yoldaşlıq sözüdür. Bu sözlərin hər iki sözün kökü sifətdir. Tapşırıq 2. Hansı atalar sözü yalnız sifətlərdən ibarətdir? Ağıllı, yoxsul, axmaq varlıqdan yaxşıdır. Yaxşı igidin adını eşit, üzünü görmə. Qərib quşun yuvası olmaz. Yaxşı at özünə qamçı vurdurmaz. Burada isə doğru cavab adı. Ağıllı necə? Ağıllı. Yoxsul necə? Yoxsul. Axmaq necə? Axmaq. Varlıdan necədir? Yəni varlıdan yaxşıdır. Necədir? Yaxşıdır. Burada hər biri sifətdir. Tapşırıq 3. Nümunədə işlənən feillərin zamanını müəyyən edin. Səhər erkən açaram, gözəl qoxu saçaram. Ətrim tutar hər yanı, mənim kimi gülhanı. Burada açaram, saçaram. Burada ar-ər işlənib, ar-ərdə gələcək zamandadır. Hansı sözlər bitişik yazılmalıdır? Gəlin, baxaq. Bunların hamısı sifətdir. Sifətin dərəcələrinə aiddir. Şirin təhər sözü bitişik yazılmalıdır. Yəni, burada ayrı yazılmamalıdır. Şirin təhər bitişik yazılmalıdır. Kəmşirin bitişik yazılmalıdır. Mən burada bitişik yazılanların şirin təhər, kəm şirin, dümdüz, sonra qapqara, sonra daha yoxdur. Tünd yaşıl defsə yazılır, yupyumru defsə yazılır və bir də açıq sarı defsə yazılır. Bu qrafika aldıqlarım isə bitişik yazılmalıdır. Azaltma və ya çoxaltma dərəcəsində işlənə bilməyən sifətləri seçin. Qərib, hamar, qəmgin və kasıb. Hansı cümlədəki sifəti azaltma və ya çoxaltma dərəcəsində işlətmək mümkün deyil? Ana xörəyi yenicə asmışdı. Ət hələ çiydi. Bulaq suyu gözyaşı kimi duru idi. Alma hələ yetişməmişdi, turş dadı var idi. Məktəbimizdə xarici qonaqlarla görüş keçirildi. Burada doğru cavab D variantıdır. Məktəbimizdə xarici qonaqlarla görüş keçirildi. Tapşırıq 7. Hansı sifətləri xüsusi isim kimi işlətmək olar? Nadir, gözəl, mehriban, sadiq, qara, şirin və bir də kamil. Bu sözləri xüsusi isim kimi işlətmək olar. Çünki bunlar adam adıdır.
Mehriban, Sadiq, Şirin, Kamil, Qara. Aha, bunlar hamısı adam adıdır. Ona görə bunları xüsusi isim kimi işlətmək olar. Tapşırıq 8. Cavabların hansı atalar sözlərinə uyğun gəldiyini müəyyən edin. Deməli, yayda işlə, qışda dişlə. Birə daha çox A variantı uyğun gəlir bura. Hər iki feil düzəltmədir. Sonra, məsdər formasında olan feil var. Yəni, bunlarda hansında məsdər formasında olan feil var. Danışmaq gümüşdür, susmaq qızıl. Burada C. Hər ikisində məsdər var. Feil inkardadır. Burada B. Şər deməsən, xeyir gəlməz. Burada isə eyni feil həm keçmiş, həm də gələcək zamanda işlənir. Burada isə D-dir. Əkiblər yemişik, əkərik yiyərlər. Sonra tapşırıq 9. Feillərin hansı şəxsə aid olduğunu müəyyən edin və şəxs şəkilçisini göstərin. Təzə çıxan tər otları istəmirəm ayaqlasın. Mən istəmirəm. Burada mən istəmirəm. Və mən basım, mən ayaq basım. Burada birinci şəxsdədir, yəni mən. Sonra çox keçmişəm bu dağlarda. Burada da mən keçmişəm bu dağlarda. Belə fərqləndirmə olar. Burada da birinci şəxsdədir. Yağışdan çıxdıq, yağmura düşdük. Biz yağışdan çıxdıq, yəni burada çıxdıq. Biz yağmura düşdük. Burada isə düşdük olur. Yəni biz. Nə tökərsən aşına, o da çıxar qaşığına. Tökərsən, sən tökərsən. Sonra burada çıxar. Burada isə sən olur. Qalib gələcəkdir, cahanda kamal. Gələcəkdir, o gələcəkdir. O qalib gələcəkdir. Qalib gələcəkdir. Burada isə üçüncü şəxs də olur. Siz də görərsiniz bu gözəl eli. Burada siz də görərsiniz. Görərsiniz olacaq. Siz, yəni görərsiniz. Bu gözəl elə. Sonra tapşırıq 10. Verilmiş sözləri dəftərinizdə müvafiq sətrin qarşısında yazın. Feil və sifət kimi işlənə bilən sıx feili, yəni sıx feil kimi də işlənə bilər, sifət kimi də işlənə bilər. Sonra al, həm feil kimi, həm də sifət kimi. Bunların ikisini də bir deyəyim. Sonra düz. Həm feil kimi işlənə bilər, həm də sifət kimi işlənə bilər. Sonra isim və feil kimi işlənə bilən. Daş həm isim, həm də feil kimi işlənə bilər. Sonra yol. İsim və feil kimi işlənə bilər. Qaz, bir də qala. Bunlar ikisi də həm isim, həm də feil kimi işlənə bilər. Sonra isim və sifət kimi işlənə bilən. İsim və sifət kimi işlənə bilən dolu. Necə dolu? Sonra yaş. Sonra kök. Bunlar İsim və sifət kimi işlənə bilər. Kök, necə kök? Sonra, isim, sifət və feil kimi işlənə bilər. Yəni, biz bunları deyə bilərik. Siz də istəsəniz, yəni, başqa hansısa biri varsa, onlardan seçib yaza bilərsiniz. Bizim fikrimizcə dolu, yaş, kök, məsələn, bunlar isim və sifət kimi işlənə bilər.
Sonra isim, sifət və feil kimi işlənə bilən. Qaz, isim, sifət və feil kimi işlənə bilər. Sonra döyüş, isim, sifət, feil kimi işlənə bilər. Bizim tapdıqlarımız bunlardır. Siz də fikirləşib tapa bilərsiniz. Sonra tapşırıq 11. Hansı cümlələrdə toplu ismə aid olan feil cəm şəkilçisi qəbul etməməli idi? Gəlin cümlələrimizi oxuyaq. Xəbəri eşidən cəmaat meydana axışdılar. Burada cəmaat onsuz da toplu isimdir. Axışdılar. Lar, biz dedik ki, cəm şəkilçisidir, yəni cəmaat da cəm bildirir. Burada lar olmamalı idi. Lar əslində cəm şəkilçisi olduğuna görə olmamalı idi. Deməli, burada olacaq axışdı. Lar olmamalıdır. Düşmən qoşunları hücuma çəkdilər. Burada daha doğrusu düşmən qoşunları hücuma keçdilər. Keçdilər. Burada olacaq keçdi. Düşmən qoşunları hücuma keçdi. Düşmən qoşunları hücuma keçdi. Sonra ordu 3 gün idi ki, qalanı mühasirədə saxlayırdılar. Burada ordu cəm şəkilçisidir. Saxlayırdı olmalıydı. Saxlayırdılar olmamalıydı. Sonra Novruz bayramını başqa xalqlar da qeyd edirlər. Burada da həmçinin edir olmalıdır. Lər olmamalıdır. Böyük bir dəstə bayrağın önündən keçdilər. Böyük bir dəstə, burada dəstə onsuzdakı cəm toplu isimdir. Keçdilər yox, keçdi olmalı idi. Deməli, burada düşmən qoşunlar, burada qoşunlar cəmdə olduğu üçün keçdi olur. Cəmaat cəmdə olduğu üçün axışdı olur. Sonra burada ordu cəmdə olduğu üçün saxlayırdı olur. Xalqlar da qeyd edirdilər. Burada xalq toplu isim olduğu üçün qeyd edir olmalı idi. Bugünlük tapşırıqlarımız bu qədər. Əgər hər hansısa bir tapşırıq sizə aydın olmadısa, mütləq bunu şərhlər bölməsində yazmağı unutmayın. Əgər bu cür videoların davamını istəyirsinizsə, videomuza like atmağı və kanalımıza da dəstək olmağı unutmayın. Çox sağ olun. Hər birinizə minnətdarlığımızı bildiririk.